Azərbaycanda şəhid ailələrinin sosial təminatı daim ölkə rəhbərinin diqqətindədir. Prezident İlham Əliyevin şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında qanuna edilən dəyişikliyin təsdiqləməsi də bu istiqamətdə görülən işlərlə bağlı növbəti addımdır. Belə ki, artıq Azərbaycanda şəhid ailələrinin bütün üzvləri mənzil növbəsinə dayana biləcək. Yaşayış sahəsində ehtiyacı olan şəxs qismində uçota alınmış şəhid ailəsi üzvü vəfat etdikdə və ya şəxsə şəhid statusu sonradan verildikdə həmən bu uçot təsdiq olunmuş müvafiq qaydalara əsasən digər ailə üzvlərinə keçiriləcəkdir. Bu da öz növbəsində mənzillə təmin olunacaq şəhid ailələrimizin əhatə dairəsini, kontingentini çoxaldacaqdır. Ölkənin iqtisadi gücü, qüdrəti artdıqca bu kateqoriyadan olan şəxslərə ödənilən müavinətlərin, sosial ödənişlərin də məbləği artırılır. Şəhid ailələrinə dövlət tərəfindən müəyyənləşdirilən pensiya və müavinətlərin ödənilməsi vaxtlı-vaxtında təmin edilir. Sosial təminatların gücləndirilməsi məqsədi ilə müntəzəm olaraq onlara verilən müavinətlər artırılır. Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun şanlı tarixi zəfər əldə etdi. Torpaqlarımızın işğaldan azad edildiyi 44 günlük vətən müharibəsindən sonra şəhid ailəsi üzvləri müharibə ilə əlaqədar əlilliyi olan şəxsləri əhatə edən sosial dəstək tədbirlərinin ən mühüm istiqamətlərindən biri kimi onların mənzil və fərdi evlərlə təminatı proqramı 5 dəfə genişlənib. Şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 2023-cü ildə 1500, postmüharibə dövründə 6072, ümumilikdə ötən dövrdə 14800 mənzil və pərdə verilib.